gözəlliyi və cazibəsi ilə bir çoxlarına meydan oxuyan Nura Suri. Məşhur ifaçı bəzi həmkarları ilə bağlı hansı fikirdədir? Mənlə səmimi danışan, mən qucaqlayıb öpən, üzdə məni tərifləyən insan, mən arxamı çevirən kimi... Xanım ifaçı niyə film təkliflərindən imtina edir? Bizdə hələ elə bir səviyyəli filmlər çəkilmir ki... Onu şov biznesdən uzaqlaşdıran səbəblər. Elə uzaqlaşacağım ki, heç istəmərəm ki, Google-da, YouTube-da Nura yazanda mənim bir dənə videom çıxsın. Bu bazar. Saat 13-də ARB-də.